İranda etirazlarda 419 nəfər həlak olub. Muğan TV xəbər verir ki, bu barədə ABŞ mərkəzli İranda İnsan Haqları Fəalları Təşkilatı Telegramda məlumat yayıb. Bildirilib ki, ölənlərin 60-ı yaşı 18-dən az olan şəxslərdir. Qeyd olunub ki, 17 sentyabr tarixindən aparılan hesablamaya görə 17451 nəfər həbs olunub. Onlardan 3024 nəfərin kimliyi və saxlanılma yeri bəlli deyil. Eyni zamanda həbs olunan 540 nəfər tələbədir. Nümayişlərə 142 universitetin öyrənciləri qoşulub. Məlumata görə ölkənin 155 şəhərinə hat edən aksiyalarda güc strukturlarının 54 nümayəndəsi öldürülüb.